Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan indi də İrana qarşı ərazi iddiası irəli sürür. Ermənistanın hakim vətəndaş sazişi partiyasının deputatı Vahan Aleksanyan jurnalistlərin konstitusiyada Qarabağın Ermənistana birləşdirilməsi iddiasına görə dəyişdirilməsi ilə bağlı sualına çox maraqlı cavab verib. Bizim Van gölünə iddiamız varsa, Urmiya gölünə niyə olmasın? Deyə deputat bildirib.